Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu bu ölkədə tibb sahəsində çalışan xeyli həmyerlimizin olduğunu diqqətə çatdırdı. Bildirdi ki, Rusiyada işləyən azərbaycanlı həkimlər bu ölkənin səhiyyə sisteminə öz töhfələrini verirlər. Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyinin və Rusiyanın Azərbaycanlı Gənclər Təşkilatının rəhbəri Leyla Əliyeva insanların sağlamlığı keşiyində dayanan həkimlərlə keçirilən bu görüşün xüsusi əhəmiyyət daşıdığını önə çəkdi. Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyinin 2 il əvvəl fəaliyyətə başladığını deyən Leyla Əliyeva bu müddət ərzində mədəniyyət, elm, idman, təhsil sahəsində böyük işlər aparıldığını, bununla yanaşı səhiyyə sahəsinin nümayəndəliyin fəaliyyətində prioritet istiqamətlərindən olduğunu dedi. Leyla xanım Heydər Əliyev Fondunun tibb sahəsində gördüyü işlər haqqında ətraflı məlumat verərək qeyd etdi ki, 2004-cü ildən fond tərəfindən şəkərli diabetdən əziyyət çəkən uşaqların problemlərinin həlli istiqamətində layihə həyata keçirilir. 2005-ci ilin fevralından isə reallaşan Talasimiyasız Həyat naminə proqramı çərçivəsində Bakıda müasir talasimiya mərkəzi tikilib. Bu il uşaq psixoneuroloji dispanseri istifadəyə verilib. Əzbəyev rayonunun Türkən qəsəbəsində poliklinika təmir olunub. Şüvəlanda xəstəxana, Zirə qəsəbəsində müalicə diaqnostika mərkəzi yenidən qurulub və müasir avadanlıqlarla təchiz edilib. 2008-ci ilin aprelində Qala qəsəbəsində müasir tibb mərkəzi istifadəyə verilib. Təbəssüm uşaq sanatoriyası təmir olunub. Leyla Əliyeva Rusiyanın Azərbaycanlı Gənclər Təşkilatı da bu sahədə yeni layihələr həyata keçirəcəyini bildirdi. Po akciya MOR уже 2 года мы проводим акцию «Крови нет нации». А также наши молодые врачи на днях проводили бесплатное обследование для пациентов. И я думаю, что совместно с фондом и с АМОР мы могли бы проводить еще больше таких акций и проектов, а также могли бы организовывать семинары, конференции и мастер-классы для молодых врачей и оказывать помощь людям, кто нуждается в нашей заботе. Sonra Heydər Əliyev Fondunun fəaliyyətindən bəhs edən film nümayiş olundu. Rusiya Tibb Akademiyasının Cərrahiyyə Elmi Mərkəzinin direktor müavini Valeri Sandrikov da Heydər Əliyev Fondunun bu sahədə gördüyü misilsiz işlərdən heyrətləndiyini vurguladı. Və şəkərli diabet xəstəliyi, eləcə də fondun diqqətdə saxladığı Moskvada təhsil alan gənc azərbaycanlı tələbələrin fəallığını xüsusi vurguladı. Я был вот сегодня просто шокирован то, что вот Лейла сегодня доложила здесь. Так вроде, может быть, это прозвучало как-то вот вскользь. Но я обратил на два момента, на которых, в общем-то, вот этот фонд Гидара Алиева выбрал свою стезю по направлениям. Я отмечу первую проблему, проблему вообще всего мира, и в частности, это здоровье маленьких наших детей, которые страдают сахарным диабетом. На второе, я вот должен сказать, что врачи, которых вы присылаете к нам на обучение, которые учатся у нас, это одаренные очень ребята, это молодые люди. И я не могу, вот могу сказать о том, что, значит, сотрудники, которые вот работают в нашем центре, даже ставятся в настоящее время ответственными дежурными по реанимации. Это вообще-то о чем-то говорит. Это говорит о том профессионализме, который они получают, о той подготовке, которую они проходят. И я думаю, что ни вам, ни нам не будет стыдно просто за них, когда они поедут, будут работать. Digər çıxış edənlər də belə görüşlərin keçirilməsini yüksək qiymətləndirdilər. Azərbaycanlı həkimlər, tibbin müxtəlif sahələrində çalışan mütəxəssislər Leyla xanım Əliyevaya çoxşaxəli fəaliyyətinə görə minnətdarlıqlarını bildirdilər. Bugünkü Leyla xanımın çıxışından sonra, gördüyümüz video materialdan sonra və bu görüşdən mən belə qənaətə gəlirəm ki, belə görüşlərin olması, ələl xüsus müxtəlif mütəxəssislərin toplanması, o cümlədən həkimlərin yığılması çox vacibdir. Belə görüşlər bizə lazımdır, çünki biz həkimlər birləşməliyik, bir yerdə olmalıyıq, bu bir. Ona görə də gələcəkdə mən belə gəlir ki, bu görüşü biraz genişləndirmək lazımdır. Сегодня впервые молодые познакомились с более старшим поколением людей, которые многое видели в медицине, многое знают. Многие из них работали в Баку и получали образование свое в Баку, что очень важно. Я думаю, что в будущем эти встречи станут постоянными и принесут пользу обеим сторонам. Tədbirdə Rusiyada həyata keçirilən humanitar aksiyalarda fəal iştirakına görə bir qrup səhiyyə işçisi və gənc həkimlər mükafatlandırıldılar. Görüş Moskva Konservatoriyasının məzunu, İtaliyada keçirilən beynəlxalq müsabiqənin laureatı Emin Zeynalovun fortepianoda ifası ilə davam etdi.